Hello guys, bugün biz sizlərlə İngilis dilində IELTS üçün akademik olan sözlər öyrənəcəyik. Gəlin başlayaq. İlk sözümüz abandon, tərk etmək deməkdir, feildir. When Roy abandoned his family, the police went looking for him. O vaxt ki Roy ailəsini tərk etdi, polis onu axtarmağa getdi. İkinci sözümüz kin, iti deməkdir, sifətdir. The badger's keen knife cut through the meat. Qəssabın iti bıçağı əti kəsdi. Və yaxud daha aydın olmaq üçün başqa bir misal. Bill's keen mind pleased all his teachers. Billin iti ağlı bütün müəllimlərini razı saldı. Jealous, qısqanc deməkdir, sifətdir. Although my neighbor just bought a new car, I'm not jealous of him. Baxmayaraq ki, mənim qonşum yeni bir maşın aldı, mən onu qısqanmıram. Tact, nəzakət deməkdir, isimdir. Your friends will admire you if you use tact. Əgər sən nəzakətdən istifadə etsən, sənin dostların səni çox sevəcək. Oath, ant deməkdir, isimdir. In court, the witness took an oath that he would tell the whole truth. Məhkəmədə şahid and içdi ki, o bütün həqiqəti deyəcək. Vacant, boş deməkdir, sifətdir. Someone is planning to build a house on that vacant lot. Kimsə o boş ərazidə bir ev tikməyi planlaşdırır. Hardship, çətinlik. The fighter had to face many hardships before he became champion. Döyüşçü çoxlu çətinliklərlə üzləşməli idi, çempion olmadan öncə. Gallant, cəsarətli. Many gallant knights entered the contest to win the princess. Çoxlu cəsur şövalyələr prensesi qazanmaq üçün yarışa daxil oldular. Data, faktlar deməkdir, məlumatlar və yaxud. The data about the bank robbery were given to FBI. Bank oğurluğu ilə əlaqəli məlumat FBI-yə verildi. Unaccustomed, vərdişsiz deməkdir. Coming from Alaska, Cloud was unaccustomed to Florida's heat. Alaskadan gələn Cloud, Floridanın istisinə alışmamış idi, vərdişsiz idi. Bachelor, subay. My brother took an oath to remain a bachelor. Mənim qardaşım subay qalmaq üçün and içdi. Qualify, uyğunlaşmaq, yəni mütəxəssisləşmək mənasındadır burada. I'm trying to qualify for the job that is now vacant. Mən o iş üçün uyğunlaşmağa, o iş üçün mütəxəssisləşməyə çalışıram ki, indi boşdur. İzlədiyiniz üçün təşəkkürlər. Belə videoların ardını istəyirsinizsə kanala abunə olmağı unutmayın. Have a good day.